Bu gecə artıq tarixi bir bəyanat, bir müqavilə imzalandı. Bu imzalanma mərasimini necə qiymətləndirirsiniz və Azərbaycan xeyrinə nə dəyişibdir? Birinci, mən Azərbaycan xalqına göz aydınlığı verirəm. Gözümüz aydın Azərbaycan xalqım. Mən birinci Ali Başkomandan Cənab İlham Əliyevi təbrik eləmək istəyirəm. Cənab Prezident, əziz qardaşım, səni təbrik edirəm. Sənə can sağlığı, uzun ömür arzu edirəm. Mən sizin qəhrəmanlığınızı, sizin bu günü sizin imzanızla tarixə düşəcəyi anı 20 il bundan qabaq demişəm. Və bu Facebook səhifələrində var, internet səhifələrində var. Sizə mən can sağlığı, uzun ömür, sizi qələbə münasibətlə təbrik edirəm. Sizə uzun ömür. Mən gecə də sizi təbrik eləmişəm və bugün də sizi təbrik edirəm. Və əminəm ki, siz bundan sonra da Azərbaycan xalqını bu başladığınız uğurlarla axıra qədər aparacaqsınız. O qaldı, o ki, sadəcə artıq Azərbaycan xalqı, Azərbaycan ordusu belə deyək, bu sadəcə qədər qalib idi, qələbə çalmışdı. Torpaqlarımızın əksəriyyətini erməni faşistlərindən, erməni işğalçılarından azad eləmişdi və artıq ermənilər, belə demək mümkündürsə, Azərbaycanın qüdrətli ordusunun qabağında tab gətirməyərək, onun Ali Başkomandanının qarşısında tab gətirməyərək artıq Azərbaycan torpaqlarını, mən belə deyək, Cənab Prezident sözü, iti qovan kimi Cənab Prezident qovdu, onlar gedirdilər. Qaldı ki, bu saciz məsələ, saciz çox önəmli bir məsələ idi. O sacizi bugünə gətirən şərtlər var idi. O şərtlərin ən başlısı oydu ki, Azərbaycan ordusu işğal edilmiş torpaqlarımızda işğalçıları qova-qova getdi və onlar məcbur oldu. Onların başqa yolu yoxdur. Artıq bizə heç o sacizdə də ehtiyac qalmırdı. Ona görə ki, bir neçə rayonumuz qalmışdı. Artıq biz Şuşədə bayrağımız dalğalandan sonra Xankənddə həmçinin bizdədir. Bunu da demək, bugün deyə bilərik. Laçın məsələsi bizdə açıq, Laçın bizdə idi. Bir neçə rayonumuz, onu da yarıya yarı, hamısı bizdə idi. Və biz döyüş meydanında qalib olduq. Öz, belə deyək, gücümüzü erməni terroristlərinə göstərdik. Onların himayədarlarına göstərdik. Və bu olandan sonra istər-istəməz onlar bu, belə deyək, razılaşmaya gəlməliydilər. Onların başqa yolu yox idi. Cənab Prezident dəfələrlə demişdi ki, qrafik əsasında bütün məsələlər gəlsin, ortaya qoysun. Hansı günü çıxacaqlar, biz müharibəni dayandıraq. Bunlar hələ geyişdilər. Bunların ağılları olmayan bir dövlətdir, bir millətdir. Bunlar abaxşı, xarab, bir Paşinyanın nə olacaqdır ki? Bir insanın ki, özü-özünü idarə eləyə bilməyək, şizik ola, başı xarab ola, ondan sonra hər şeyi belə də eyfariya ilə, o dövlət onda belə də idarəçilik olmayan bir insan artıq bu sayısı çox belə dəyək, yaxın keçmişdən gəlməliydi. Məsələn, bir il, iki, üç il bundan qabaq gəlmək ki, Azərbaycan güclənir, Azərbaycan iqtisadiyyatı bir tərəfdən, Azərbaycan ordusu bir tərəfdən, Azərbaycanın dünyada qalxan nüfuzunun qarşısına bu tab gətirə bilməyəcəkdir. Ona görə də bu saziş çox önəmli bir sazişdir. Bu Azərbaycan da artıq 30 ildir Azərbaycan torpaqlarını işğal altında saxlayan erməni işğalçılarına qarşı böyük bir dərs oldu. Və düşünürəm ki, Azərbaycanda artıq Qarabağın alınması, işğaldan azad edilməsi məsələsi tam həll olundu. Onunla yanaşı bizim Naxçıvana dəhliz məsələsi, kommunikasiya məsələləri hamısı öz həllini tapır və bu çox Azərbaycanın tarixində yeganə bir sənəddir. Mən təhlif edərdim ki, bizim Milli Məclisə təcili yığılıb Azərbaycan Respublikasının Ali Başkomandana milli qəhrəman adı verilməsini təcili həll eləməlidirlər. Ona görə ki, Azərbaycan xalqı 30 illərdir Dağlıq Qarabağ torpaqlarına həsrətlə baxırdı. Öz torpaqlarımızdan bizi 1 milyon qaşqın var idi. İndi bu gün düzdür, bu sayıcıdan sonra bəzi ağzı görsəklər, indi biz Facebook səhifələrində izləyirik, orada, burada izləyirik. Yenə Azərbaycan xalqının bu qələbəsinə, Azərbaycan Respublikasının Ali Başkomandanın bu qələbəsinə belə deyək də, dırnaq arası öz ağıllarla kölgə salmaq istəyən qüvvələr var. Amma buna qətiyyən nail ola bilməyəcəklər. Ona görə ki, biz qələbəmizi döyüş meydanlarında subut eləmişik. Asbəy, bugün, üzr istəyirəm, bugün cəmiyyətin narahat edən məsələdən biri də bu Rus sülh məramlılarının gətirilməsidir. Yəni, burada bir təhlükə var mı? Varsa, Azərbaycan tərəfi sizin fikrinizə bunu necə həll edəcək? Çünki bir müddətlər də var onların. Bu, müvəqqəti bir məsələdir. Yəni, burada elə bir ciddi bir məsələ yoxdur. Onunla yanaşıq bizim qardaş Türkiyə hərbçiləri də gəlirlər. Burada bunu indi əldə dəstavuz eləyən qüvvələr var və bunlar görünür, ya siyasətdən xəbəri yoxdur və yaxud da varsa da siyasi bir paxıllıq var.
Axı burada nə məsələdir? Burada elə bir məsələ yoxdur ki, burada deyəsən ki, belə deyək, ay Rus qoşunları gəldi. Biz də oxuyuruq. Bir də indi axşamdan bəri bu gecə biz qələbəmiz münasibəti ilə küçələrdə olmuşuq, sevincimizi yaxın insanlarla, partiya üzvlərimizlə bölüşdürmüşük. Amma indi mən onu da demək istəyirəm ki, bu belə deyək, komendant saat ərəfəsində gecə ona da rayət eləmək lazımdır. Bunu da pozmaq olmaz. Amma indi o Rus qoşunlarının Azərbaycanda daimi qalması məsələsi yoxdur. Orada 1900 neçə nəfər, 50 nəfər kontingentdir. Orada o erməni işğalçılarını bizim torpaqlardan belə deyək, çıxardılmasına, onların təhlükəsinin təmin edilməsindən ötəri gəlir. Onunla bərabər bizim Türkiyə qardaşlarımızın, Türk qoşunlarımız gəlir. Burada bunu bir sənə tərdir, hərə bir cürə yozur, hərə bir tərəfə yozur. Bu düzgün məsələ deyil. Bu daimi gəlib oturmur ki, Azərbaycan sərhədlərində. O Laçın dəhlizində 5 kilometrlik məsafə var. Orada bunlar fəaliyyət göstərir. Söhbət ondan gedir ki, bugün artıq cənab prezidentin o Azərbaycan xalqının ürəyində olanın o qrafik əsasində İşğalçılardan azad edilməsi məsələsi artıq öz əksini tapdı. Bilirsiniz ki, hansı vaxtda, hansı rayonlar azad ediləcəkdir bu işğalçılardan, bu artıq ortadadır. İndi biz artıq belə deyək, əsrlərin mübadiləsi başlayır, digər məsələlər başlayır. İndi hələ məsələlər gedir indi, digər məsələlər də büyünə sabaha öz dəstəyini tapacaqdır. Amma bu Azərbaycan xalq üçün böyük qələbə oldu. Ona görə də burada bizi Rus qoşunlarından qorxudan siyasi qüvvələrə mən demək istəyirəm ki, bulanlıq suda balıq tutmağa dəyməz. Artıq o devir arxada qaldı. O devir arxada qaldı və Azərbaycan prezidentinin, Ali Başkomandanın bu möhtəşəm qələbəsinə heç kim kölgə sala bilməz. Azərbaycan birliyini heç kim poza bilməz. Kim pozacaqsa qarşısında bizləri görəcəklər. Hası, bir neçə ay öncəyə qədər Paşinyan Şuşada yallı gedirdi. Lakin biz bu gecə Bakı küçələrində Bakı sakinlərinin yallı getməsini gördük. İnsanlarımız onlara qoşuldu. Yallı gedən Paşinyanın bugün hakimiyyətdən devrilməsi kimi bir təhlükə var. Devrilməlidirmi? Mən sizə açıq deyim ki, Ermənistanda bugün biz dünən başlanan proses çox məntiqə uyğun bir prosesdir. Yəni Paşinyanın uzaq görə bilməməsi, siyasətdən xəbəri olmamasının bir bariz nümunəsi idi ki, o gəlib Azərbaycan torpaqlarında yallı gedirdi. Gördüm, bizim cənab prezident onu nətər yallı yola saldı. Yallı ilə də yola saldı getdi. Yəni artıq Paşinyanın, erməni xalqı Paşinyanı qəbul eləməyəcək. Ona görə də onun ağılsız siyasəti, Xan kəndində gəlib onun təhlükə şurasında vaxt iləcəsə keçirməsi, bizim bugünkü Şuşamızda gəlib yallı getməsi, arvadının orada dombalaq açması, özün paytaxtı Şuşaya yəni belə sərsən bəyanatları onları gətdi, bax, bugünə qoydu. O yalvarmadığı dövlət qalmadı, yalvarmadığı insanlar qalmadı. Heç kim onun arxasında durmadı, heç kim ona arxa durmadı. Ağılsız adama kim yer durar, heç kim. Sizcə niyə? Ona görə ki, axı onun apardığı siyasət düzgün siyasət deyildi. Torpaq Azərbaycan torpaqları, BMT-nin 4 qətnaməsi vardı. Biz yerib heç kimin torpağına göz tikməmişik və biz nə deyirdik? Biz deyirdik ki, mənim torpağımdan çıx. Gəl mənim şərtlərimə əməl elə, yaşa. Azərbaycanda 30 min erməni Bakıda yaşayır. Azərbaycanda. Qalan onlar da bizim şərtlərimizə, əməllərimizə tabi olsa yaşayarlar. Amma bunlar eyfariyə qapıldılar. Bunlar elə düşünürdülər ki, gedib Şuşada yallı getməklə və yaxud da ki, ay paytaxtı köçürəcək ora, ay nə bilim yol çəkəcək, ay nə qələt eləyəcək. Bunların hamısı, bunlar eyfariyə dedilər. Amma bunlar Azərbaycan ordusunun, Azərbaycan Ali Başkomandasının sərt üzünü görməmişlər və orada göstərdik. Və mən bu məsələləri bir 10 il bundan qabaq mənim bir neçə qəzetlərdə və saytlarda verdiyim o cümlədən sizin Kanal 13-ə, hələ o köhnə yerinizdə verdiyim müsahibələrdə mən bunları demişdim ki, zaman bizim xeyrimizə işləyir, zaman yetişir, bu vaxt gəlir, bu Azərbaycan torpaqlarının işğaldan azad edilməsinin yeganə bir belə deyək, karantini var, o da Cənab Ali Başkomandadır. Bugünkü İlham Əliyevdir. Onun rədəsini, onun qətiyyətini mən bələdim. Bələd olduğum bir insan kimi deyirəm ki, bir siyasət kimi deyirdim ki, belə ki. Amma Paşinyanın axı o imkanı yox idi. Paşinyan təzə gələndə bizim prezidentə dəfələrlə yalvardı ki, mənə vaxt verin, mən bu məsələləri həll edəcəm. Ona görə də bugün bu məsələlərdə Paşinyan erməni xalqı dünyada təhləndi və erməni terroristlərini dünya tanıdı ki, bunlar nə qədər məkirli, nə qədər başı pozuq, nə qədər məntiqsiz, nə qədər əxlaqsız bir millət imiş. Bu baxımdan Azərbaycan xalqının bugünkü qələbəsi əvəzə, bu əsrdə, açıq sizə deyim, bu heç kimə qismət olmuyubdur. Azərbaycan xalqına qismət oldu. Yəni, indi biz bəzən düşündürük ki, Rus ordusu nə gəlib, hara gəlir ki? Rus ordusu müvəqqətidir, 5 illiyə qrafik əsasında duracaq. Ola bilər ki, laf tez geçsin. Yəni, ehtiyac qalmayacaqdır bəlkə buna da. İndi zaman o zamana deyil. Bir sənətərdir, indi bizim bəzi, belə deyək, dırnaq arası
siyasetçilerimiz özlerini ağıllı hesab edib indi çalışırlar, hər hansı bir söz deyir. Ama bu da düzgün olur. Bizim birliğimizi gəlin pozmayaq. Gəlin axıra qədər yumruq kimi birləşmişik. Ali Başkomandanımızın ətrafında axıra qədər dayanağın. Torpaqlarımızı bundan sonra belə də işğal edilmiş torpaqlarımızı artıq azad eləmişik. Azad edilmiş torpaqlarımızda Azərbaycanın çiçəklənməsini, Bakı kimi, Azərbaycanın digər şəhərləri kimi, Gəncə kimi, Mingəçevir kimi, Sumqayıt kimi, Bakı, bəli bu şəhərləri, o rayonlarımızı da, o şəhərlərimizi də biz inkişaf etdirək. Burada ehtiyac yoxdur ki, durub nəsə bir bu qələbiyə bir mız qoymaq. Ona görə də mən düşünürəm ki, Azərbaycan xalqının bu qələbəsi Azərbaycan tarixinə qızıl hərflərlə həkk olundu. Və burada bunu unutmaq olmaz ki, illərlə İlham Əliyevin gecə gündüz Ali Başkomandanımızın həm daxili siyasətdə, həm xaricdə apardığı, tək başına apardığı bu siyasət artıq qələbə ilə nəticələndi. Təbii, burada bizim 5-ci kolonun üzvləri imkan vermirdi zamanında. Vaxtında imkan vermirdilər. Artıq indi o Azərbaycan xalqı, cənab prezidentin özü dediyi kimi, bir ayda 30-40 dənə müsahibə verdi. Özellikle ki, o müsahibələr verdi ki, onun hər biri elə bil Azərbaycanın necə deyirlər, ən böyük konsepsiyalarıydı. Yani dünya gördü ki, bu kimdir, nədir? Amma indi imkan verməyən qüvvələr var idi, daxilimizdə də var idi. İndi təmizlənə gedəcəkdi. Düzdür, bizim bəzi narazılıqlar var, bəzi belə də siyasilər arasında indi biz oluruq, müzakirələr aparırıq, narahatçılıqlar var. Amma mən istərdim ki, o narahatçılıqların heç birinin əsas yoxdur və hər halda gedib 5-ci kolona bizim siyasətçilər qoşulmasın. 5-ci kolonun üzvlərinə qoşulmasın və biz böyük qələbə qazanmışıq. Bu qələbəmizi gəlin, axıra qədər qoruyaq, saxlayaq və Azərbaycan dünyada da o dövlət deyil. Ona görə ki, onun Ali Başkomandanının bu möhkəm iradəsi qarşısında heç bir duruş gətirən bir nə dövlət var, nə güc var, nə qüvvə var. Ona görə də indi təbii bu qələbədən ruhlanan xalqımız bunu axıra qədər qoruyub saxlamalıyıq. Bunun saxlanmasının yeganə yolu onun belə deyək, birliyimizdədir, millətimizin birliyindədir. Həsən, mən istəyərdim siz bu məsələyə toxunasınız. Əgər qarşı tərəf, yəni düşmən tərəfi, Ermənistan tərəf bu müqaviləyə, bu sənədə riayət etməzsə, Azərbaycan hökuməti nə etməlidir? Cənab prezident artıq dünənləri öz çıxışında dedi. Dedi, biz artıq qol çəkildi, bu bəyanatda cənab prezident qol çəkib, Rusiya Federasiyasının prezidenti qol çəkdi. Onlar günahı özündə qalacaqdır. Biz yenə barışı, biz yenə öz humanistliyimizi, öz qanun pərəstliyimizi yenə ortaya qoyduq. Ona görə də mən düşünmürəm ki, əgər onlar bu müqavilənin də, bu bəyanatı da, bu indi imzalanacaq, indi hər halda bu elə qalmayacaq, bu genişlənəcəkdir. Bu orada punkt hamısı müzakirə olunub, yeni qanunlar, qərarlar, yeni sazişlər imzalanacaqdır. Elə məsələlər özlərindən küsməlidirlər. Bizim artıq biz ehtiyacımız da yoxdur. Biz artıq bütün Qarabağ bizdədir, almışıq. Heç bir öz torpaqlarımızda aparıb özümüz də öz işimizi görəcəyik. Amma mən inana bilmirəm ki, erməni xalqı bu dərəcədə bir Paşinyanın cirovuna çevrilsin. Yəni, onlar da düşünməlidirlər ki, bu sadəcə bu səfərki belə deyək, Rusiyanın iştirakı ilə çəkilən bu razılaşmaya postsunlar. Əgər belə bir hal baş verəcəksə, özlərindən küsməlidirlər. Ona görə də yenə deyirəm, bizə ehtiyac da yox idi. Amma sadəcə olaraq biz istəyirik ki, qan axıdılmasın, şəhidlərimiz olmasın, istər o tərəfdən, istər biz tərəfdən. Yəni, bunların hamısı bizim üçün çox önəmli bir faktorlardır. Ona görə də bizim heç bir narahatçılığımız yoxdur. Nə olacaq, onlara ziyan olacaq. Bizim artıq torpaqlarımız işğaldan tam azad eləmişik. Xankəndi də bizdədir, Şuşamızı almışıq. Bir Laçın dəhlizi, artıq Laçın da bizdədir. Kəlbəcərin birisi, hamısı bir əksəriyyəti xırdı, cənab prezident dedi də xırda, belə deyək, nüanslar qalıbdır. Ona görə də bizim itirəcəyimiz heç bir şey yoxdur. Biz artıq torpaqlarımızı erməni işğalçılardan azad eləmişik. Ona görə də bu narahatçılığa əsas yoxdur. Qarabağda demək olar ki, heç erməni qalmayıb o harupların, o qovların səsindən heç erməni də qalmayıb orada. Onsuz da onlar orada qanunsuz olaraq yerləşmişdilər. Bundan sonra Qarabağda qalıb yaşaya biləcək erməni hansı şərtlərlə qalmalıdır? Azərbaycanın bütün qanunlarına tabi olmalıdır. Azərbaycan konstitusiyasına riayət eləməlidirlər. Onlar bizə şey düşünməlidirlər ki, onlar gedib o avanturistlərə qoşulmamalıdırlar. Erməni xalqı başa düşməlidir ki, neçə illərdir Daşnak Sütun Partiyası onları bax bu günə salıbdır. Pis günə qoyubdur. Ona görə də biz yenə 30 min erməni Azərbaycanda necə yaşayır? Ən gözəl, elə ən sosial əksər vəzifələrdə də elə ermənilərdir. Ermənilərdən evlənənlərdir. Ermənilər anası erməni olanlardır, bu xalası, bibisi erməni olanlardır, yoldaşları erməni olanlardır, dayıları. Yəni bu ən yüksək vəzifələrdədir. Bunu biz inkar eləmirik. Bugün bizdə çox yüksək vəzifələrdə, hətta nazir səviyyəsində olan adamların nənələri, analar erməni olanlar var. Biz bunu dağmırıq. Cənab prezidentimiz də dəfələrlə deyib ki, biz humanist bir dövlətik.
Sonra prezident dedi ki, onların pensiyaları daha yaxşı olacak, onların bütün təhsilat məsələləri tam təmin edilecekdir. Bunu bizim Ali Başkomandanımız dedi. Ona göre de, eğer onlar bizi istəyirlərsə, bizdə yaşamaq istəyirlərsə, yaxşı yaşamaq istəyirlərsə, insan kimi yaşamaq istəyirlərsə, bizim qanunlara tabi olmalıdır. Bizim bayrağımızın altında bunlar fəaliyyət göstərməlidir. Xankəndi bizim özümüzümdür. Bizim nə deyirik? O bir sürü rayonlar kimi. Başqa rayonlar neçər yaşayır, onlar da elə bir rayonlarda neçər yaşayır, həmçinin elə. Ona göre de, bizim qanunlarımıza riayət edəcəklərsə, onlar çox yaxşı yaşayacaq. Ama ben çok az inanıram ki, onların bu Daşnaksutu Partiyası, o cümleden Paşinyan kimi başı pozuq insanlar onlara imkan versin ki, onlar Azərbaycanda bizim torpaqlarımızda dinç yaşasınlar. İndi görürsünüz, onlar müsatça şərtlə danışırlar, onlar eyfariyadadırlar müsatça, bir səsi deyir, gedirik, qaydacaq, bir səsi. Yani hala bunlar dünyada gedən reallığı, Azərbaycanın gücünü görürlər, ama bunları həzm edə bilmirlər. Ona görür ki, onların axı başında duran insanların özlərinin başları yoxdur. Paşinyanlar nə çıxacaqdı? Bundan qabaqçında Köçəryanlar nə çıxacaqdı? Sarkisyanlar nə çıxacaqdı? Bunların əsarət elə bir səsi. Məsələn, siz görürsünüz ki, Azərbaycanda onların keçmiş müdafiə nazirinə nasıl yaşayır? Nə olur? Onu öldürmürlər ki? Yani bizim dövlətimiz demokratik, humanist bir dövlətdir. Ve bunlar bunu bilməlidir ve dünya da bunu bilir. İndi ona himayədarlıq eləyən Macronlar necə oldu? Yoxdurlar.